ABŞ administrasiyası Ukrayna prezidenti Vladimir Zelenskiyə Rusiyanın 48 saat ərzində hücuma keçəcəyi ilə bağlı xəbərdarlıq edib. Bu barədə Newsweek saytı ABŞ kəşfiyyatındakı mənbəyə istinadla məlumat yayıb. Kəşfiyyat məlumatına əsaslanaraq Ukrayna prezidenti yaxın 48 saat ərzində Rusiyanın hücuma keçməsi ehtimalının yüksək olduğu barədə xəbərdarlıq edilib. Bu səhər Rusiya Ukraynanın hava məkanını pozaraq kəşfiyyat təyyarəsi ilə qısa müddətli uçuş həyata keçirib deyə mənbə qeyd edib. Ukrayna hökumətindəki mənbə də xəbərdarlığını anladığını bildirərək əlavə edib ki, bu ay ərzində artıq 3-cü analoji xəbərdarlıqdır. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası isə ölkədə 30 günlük fövqəladə vəziyyət rejimini tətbiq barədə qərar qəbul edib. Bu barədə Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov bildirib. Donetsk və Lugansk vilayətləri istisna olmaqla Ukraynanın bütün ərazisində fövqəladə vəziyyət tətbiq olunacaq. O bildirib. Danilov qeyd edib ki, Ali Rada qərarı 48 saat ərzində təsdiq etməlidir.